Təbii, mən bilirsən, Yılmar əlimin yastığını Allah yüngül eləsin. Mən istəməzdik ki, bu belə olsun. Bu terrordur. Terrorun qaş gözü olmur. Bütün dünyada terroru pisləyir. Bu təbii, burada indi müəyyən versiyalar çıxır ortaya. Burada ən inandırıcı versiyalar ondan ibarətdir ki, Yılmar müəllimin 20 gün bundan qabaq müəyyən saytlarda haqqında xoşa gəlməz fikirlər yayıldı. Mən bunu şahidiyəm. O cümlədən qardaşım Respublikanın hərbi prokuror haqqında xoşa gəlməz fikirlər yaydılar. Burada Azərbaycan hakimiyyətinin daxilində müəyyən qüvvələr var ki, onlar çalışırlar ki, ancaq onların istədiyi kadrlar olsun hər yerdə. O deyir ki, mənim kadrım olsun. Bu da deyir ki, mənim kadrım olsun. Məsələn, burada bütün versiyaların içindən de bir hissəsi deyir ki, xalqla oradakı davranışının nəticəsidir bu xalqa olan. Əlbəttə ki, iş olan yerdə nöqsan da olar. Bu icra başçısıdır, böyük bir şəhər, Azərbaycanın ikinci şəhəridir. Burada bəzən biraz da belə də sərtlik tələb olunur. Bəzən məsələn ayrı cür bilirsən, insanlarla davranmağın özünə də böyük bir nətər deyirlər, mexanizmi var. İnsan mən gərək qarşındakı insanın psixologiyasına uyğun hərəkət edəsən. Belə faktları da bir gün ortaya qoyurlar. Mən ən çox bunu hakimiyyətdə olan müəyyən qüvvələrin çəkişməsini hesab edirəm. Məsələn, bir variant var ki, güya ki, Yılmar müəllimi gətirirlər Bakıya, şəhərinə icra başçısı. Bunu da istəməyən qüvvələr var. Bir variant var idi ki, başqa yerə gedir. Yəni, müəyyən adamlar var ki, o adamlar həməşə ölkə prezidentinin belə deyək, təzyiq altında saxlanmasıdır. Yəni, biz olmasaq ölkə dağlar. Yəni, məsələ budur. Biz olmasaq ölkə dağlar prinsipindən. İstəyirlər ki, ölkəni necə deyirlər, idarə eləsinlər. Amma bu çox təəssüf hissi yaradır bizlərdə. Və bu dövlət bəyək dedim, bizim dövlətdir. Burada yanaşmalar düzgündür. İdarə etməçilikdə yanlışlıqlar var. Bütün faktlar ortaya qoyulub təhlil edilmir. Desən, hadisənin yaranma səbəbi var. O səbəblər araşdırılmalıdır. Niyə belə bir hadisə baş verir? Səbəb nədir? O sahəyə baxan kurator hara baxırdı? Gəncənin o sahəyə baxan milli təhlükəsizlik orqanları hara baxırdı? Polis hara baxırdı? Prokuratura niyə bunu vaxtında hiss eləmirdilər ki, belə bir hal ola bilər? Bilirsiniz, nətərdir? Artıq bunu dünya mediasına çıxdı bu. Bilirsiniz ki, bu elə belə məsələdir. Azərbaycanın ikinci şəhərinin icra başçısı güllələnir. Günün gün orta çağı, icra aparatından çıxanda. Bu elə belə məsələdir. Bunu düşmanlar sevinir. Bu hakimiyyətin daxilində olan Azərbaycan dövlət başçısı olan qüvvələr də, xəyanətkar edən qüvvələr də sevinirlər. Və bugün siz indi baxırsınız saytlara, baxırsınız Facebook sayfalara, baxırsınız hələsi 5-6 saat yaradı, oraya pul buraxır, istədiklərini yazdırırlar. O şayələri yaydıran kimlərdir? Həmin məmurlardır. Bu saytları saxlayan kimlərdir? Həmin məmurlardır. Klanlar arası müharibə gedir. Təzyiq göstərirlər ölkə prezidentinə. O biz olmasaq görsəm nələr ola bilər? Hamısı müxalifətin belə deyək, müəyyən qanadlarından çox gizli şəkildə əlbirdilər. Eləsi bu qohumu var, qohumları var, bugün xaricdə oturub Azərbaycanın əleyhinə ot püskürür. Var hamısı faktlardır. Mən istəmirəm indi bu kövrək bir vəziyyətdir. Bu ərəfədən müəyyən ciddi məsələlərini sunasam. Amma biz nə eləyək ki, indi Yılmarı bu cür bir terror edirlər. Məsələn, bu birbaşa prezidentə sataşmaqdır. Amma prezidentin bu sahəyə baxan köməkçilər də gərək bir balanca ayıb olsunlar. Düzgün informasiya çatdırsınlar. Vaxtında təhlil etsəydilər ki, Gəncədəki durum budur, əlbəttə ki, tədbir görürlərdi. Yoxsa ki, hər şey əladır, əlanın axırı nə olur? Sıfır. Ona görə də bu məsələlərdə ən çox mən bunu hakimiyyət daxili mübarizənin belə deyək, bir elementi hesab edirəm. Allah bundan sonrasını saxlasın.